sual sorsa oyun ərzində yəni müraciət edə bilərsiniz. 8 sualdır. Olmuş. Tərtib olmuş həqiqətdir. Söz başlayıram. Söz artıq oyuna başlayıq. Uğurlar. Ən balaca və ən uzun kiçik qala, ən uzun üçü ola bilər də burada. Ən balaca və ən uzun. Düşək. Düşək, düşək. Gəl. Gözlüyün bir saxlasın, nə yeniləməlidir, nə yeniləməlidir. Bu yeniləcək, restorasiya olub da. Sonluq burada bitmir, ən uzun, ən çox nə? Uşaqlar, ən balacası, adı balacadır, kiçik qala. Hörmətli kapitanlar, ən balaca və ən uzun balaca. Gəl, mənə balacı və uzun. O kırmızı bəsəm, şey xəst olmaz. Yaşılı bir görmək üçün Tayland Ankara ilə tanış olduqdan sonra görə biləcəksən. Bəsən bu yol icazəli qadağarasından keçir. İcazəli çox yaşıl qadağı isə qırmızı olur. Deməli, yaşıl və qırmızı olur. Yaşıl, qırmızı nə ola bilir? Qırmızın yığış ala küçəsi. Hara getdik, üzümə kimi gəldi. Sonra da yaşıla gedək. Yaşıl, yəni düz bir yol belə gedir. Hə. Opsi, opsi sualda belə olacaq. Ay, Master ki, bu içki haqqında danış, içki deyilsə Fransadır. İlk ağla gələn məhz odur. Bu içki həm şirin, həm də şirin olmaya bilər. Gəl də bura. Yox. Ona gəl. Burada gənclər Başının nömrəsinə çəkdi. Cavabı budur. Bu salın cavabı. Hə? Bura, bura. Bu salın cavabı. Bura. Üzüm, üzüm, üzüm. Tamam, yes! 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 Bu salın Fransa ilə bağlıdır, yəni... Malif salı salı. Küçükdür da altından. Nəhayət. Axırda. İkinci bir malif. Oysa, salın. Tamam. Axtarın, ne onu? Burada harda meyvə də salın. Ha, sağ ol, sağ ol. Yönləndirin bizi, sağ ol. Bir dəqiqə, Şahinə hanım. Şahinə hanım. Sağ onda ola bilər ki, Azərbaycanda yazılacaq qonaqlarına 5 ulduzlu xidmət, 3 ulduzlu otelə təklif edəcəklər. 5 ulduz, 3 ulduz. Hə. Bu belə bir şey ola bilər. Məsələn 5 dənizli bir eşya ola bilər. O 3 dənizli. 5 dənizli bir qabı üçün yox. Ay, tutu vermə. Sağ ol, orada da şey vardı. Gəl bura. Siz istedadlısınız, bilirik. Siz istedadlısınız. Bura gəl, bura gəl. Gəl kör, gəl şu an. Siz alim olmalısınız. Kopu deyiniz, gəl, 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 gəl. Zeyna. Gələk, Zeyna. Bizim bank ən yeni finans ajansımız. Bu da 138. Kapital bank 138. 138 nə yalnız? Zeynəb, bizə onları ver mənə. Alovu yandırmağa kömək etməyiniz lazımdır. Alovu yandırmağa. Yəni... Rusiya İmperiyası. Yelizavetpol nə gəlir? Hamı olmaq lazımdır, hamı da burdadır. Əzməsi müsaadə. Əzməsi müsaadə deyil. Sən bir hərəkət mal qarşımda. Yox, əzməsi. Getdi. Getdi, yes, o da yes. Topmuşum. Hansı var? Dörtdən qız. Ay, şey, səhvə baba. Nuzaftıra. Safura, bir də şey. Neçənci sual? Dörtdən. Hər gözləyədim. Sualda görüşmədik. Lan da. Lobxanın qəsəbəsi bu səhifədə adam alır. Lobxanın qəsəbəsi bu səhifədə adam alır. Bu səhifələrin imperiyası olmaqdır. Siz hesab edirsiniz ki, tam ciddi. Buraya da yazılır. Lobxanı yazılır. Xərtə var da xərtə. Mənim bura kimi sən 85 dənəsini oxuyasan. Hə, tez bazar bax, oxumayacam tez bazar bax. Sən şey ilham qatara şəxs. Bravo! Saat 10:00. 13:00. Oyun artık bitti. Nə tə oyun oldu? Tak, artık qələbə çalan komanda var. Komandanın adı Baku Faiz'dir. Alkışlayaq. Tak, oyuna təbii ki suallar çətin idi, asan idi. 7-ci sual yazı Azərbaycan Tələbə Gəncə Təşkilatı, Aqad Debat Təşkilatı, STP. Sevim Baku Faiz!